Zengin fauna ve floraya malik Zakat Alan'ın meşeleri, dağları ovlanmasına kanunla icazə verilən heyvanlarla zəngindir. Ötən ov mövsümündə rayon ərazisində vətəndaşlara 2 ədəd çöl donuzu, 5 ədəd təkə, 17 ədəd dovşan, 3 ədəd vəhşi quşların ovlanmasına lisenziya verilib. Bu dövr ərzində 11 nəfər qanunsuz ovla məşğul olduğuna görə qurumun əməkdaşları tərəfindən saxlanılıb. Onların hər birinə 1000 manat məbləğində cərimə tətbiq olunub. Bundan başqa həmin şəxslərdən 8 ədəd dövlət qeydiyyatında olmayan silah götürülərək dövlətə təhvil verilib. Ümumiyyətlə isə ötən illərdə ov mövsümündən sonra da qanun ov hallarına rast gəlinib. Qurum tərəfindən belə halların qarşısını almaq məqsədi ilə müvafiq tədbirlər görülür, vaxtaşırı reydlər həyata keçirilir. Reydlər zamanı əgər qanunsuz ovla bağlı rastlaşıqda onun haqqında yerindəcə qanuna müvafiq tədbirlər görülür. Ov mövsümü heyvanların növünə görə tənzimlənir. Mövsümdə yalnız ovçuluq lisenziyası olan şəxslər əvvəlcədən ovlayacaqları ovun rüsumunu ödəməklə icazə verilmiş ərazilərdə ov edə bilərlər. Rüsum haqqı isə heyvanın növündən asılı olaraq 31 qəpikdən 25 manata dək dəyişir. Təkə, yəni Dağıstan turu, çöl donuzu, dovşan, qaşqaldaq, ördək, ördəkdə qaz, məsəl üçün, bunlar çaqqal, yenot. Bunlar vətəndaş müraciət edib, bunları bizim ərazi ekoloji idarəsindən lisenziyanı ala bilər. Ovçuluq lisenziyası almaq üçün dövlət qeydiyyatında olan Ov Silahı və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ovçuluq şəhadətnaməsinin alınması vacibdir. Yalnız bundan sonra vətəndaşa ovçuluq etmək üçün müvafiq lisenziya verilə bilər. Bir vətəndaşa bir lisenziya bir heyvan üçün. Məsəl üçün, dovşana ancaq bir nəfər ov edə bilər, bir vətəndaş. Amma Dağıstan turu 3 nəfərdən az olmayaq şərti ilə qabanla, yəni çöl donuzu ilə Dağıstan turunun 3 nəfərdən, yəni qrupa şəklində 3 nəfərdən az olmayaraq şərti ilə bir lisenziya ilə, yəni 7-8 nəfər, 6 nəfər gedə bilər. Anar Nağıyev, Sələcər Şiva Bəşir Rəhimov, Zaqatala.